oyunda 93. il, 94. ile kimi kəndimizdə şəhid olan qardaşlarımızdır. Bundan da belə aşağı 2. vətən müharibəsində şəhid olan şəhidlərimizdir. Allah Allah rəhmət eləsin, ruhlar qarşısında baş əyilir. Bugün bizim rahat yaşamağımız onların sayəsindədir. Onları daim qəlbimizdə əbədi yaşayır, yaşayacaq. Allah onları rəhmət eləsin, ruhları şad olsun. Yaşnaqlıq Müzeyi 1992-ci ildə dekabrın 1-dən fəaliyyət göstərdi mədəniyyət evi. Demək olar ki, regionlaşma olandan sonra, 5 ildir ki, regionlaşma olandan sonra Yaşnaqlıq adı verildi. Yaşnaqlıq adı veriləndən sonra biz burada müzey yaratdıq. Müzeyimizdə olan saxsı qablar, əl işləri, əllə toxunan ipək xalça, əlimizdən gələn nə varsa adət-ənənələrimizi yaşadırıq sonraki nəsillər üçün. Diyarşanslıq Müzeyimizin iki rəqs qrupu var, Ənzəli rəqs qrupu və Bənövşə rəqs qrupu. Öz fəaliyyət qrupumuz bütün tədbirlərdə mükəmməl iştirak edib. Rayon tədbirlərində istər istəmə kənd tədbirlərində. Şərqiyə xanımdakı əl işi olan ipək xalça haqqında sizə məlumat verəcək. Şərqiyə xanım, buyur. Deməli, müzeyimizdə həm dərinə kimi istifadə edirik, həm də ki, toxuyuruq. O xalça iki hesablardan ibarətdir. İkisini biz bunları hazırlayıb kəsmişik, bir də üçüncü, arxada birini də yarıya kimi toxumuşuq. Yəni, həm uşaqlar gəlib öyrənir, həm də ki, xalça keçmişik onları uşaqlara təmin etmək üçün. Yenə də belə xalçalardan toxuyuruq, uşaqlar da həm öyrənirlər, həm maraq göstərirlər. Belə də əl işlərimiz var, toxumlardan var, plastik qablardan var. Burada bayraq hər bir şəhidin adına bir tikmə qoyulub. Hər bir şəhidin adı bu bayrağın içində var. Lirikinin nə qədər şəhidi varsa hamısı bunların içində yazılıb adları. Burada da dərnişindir. Dürgün Qarabağ müharibəsində şəhid olan qardaşlarımızın şəkilləridir. Azərbaycan bayrağı da ağacda hazırlanır. Hal-hazırda bizim Yaşnaqlıq Müzeyində Şəhid Həmid Həmidov adını daşıyır. Foyemizdə şəhidlərimizin fotostend dərc olunur. Gələnlər hamısı ziyarət edir. Burada da ki, şagirdlərimizin əl işləridir. Həm də üzvlərimizin əl işləridir. Qədim əşyalardır, saxsı qablardır, zəhrədir, şanəmidir, beşikdir, mis qablardır, saxsı qablar, mehrə, duluzçılıq, hər şey bizdə o da var. O da təndir, ocaq bizim Şərqiyə xanımın əl işidir. Əvvəl nanalar toxuyan corablardandır. Bizdə indi uşaqlar da öyrənir, arada gəlib toxuyurlar. Mildən ilə çeşmələrlə, resulqalarla. Pandemiya dövründə düzəltdiyimiz əl işləridir. Təşkilatçı Şərqi Qafarvan Müqdisi Ülkər Qafarvan əl işləridir. Bekar qalmadan evdə yaratıq layihəsinə qoşularaq Nazirliyi tərəfindən, Kreativ Azərbaycan tərəfindən bizi izlədilər. Bizdəki öz əl işlərimizi nümayiş etdirdik bütün sosial şəbəkələrdə. Bacardığımız qədər divardakı əl işlərimizdir, stol üstə olan əl işlərimizdir.
bilər. Xalq tələbatına aid olan bizə kitab da var bu haqda. Demək bu bizim tərəfdə olan, bizim zorada olan ot bitkiləridir. Hər biri də darman kimi istifadə olunur. Necə ki, kitabda da dərz olunub bunlar. Bu kitab da Mustafa Dalaman kitabıdır. Bunu bizə hədiyə edib. İldir ki, mən bu mədəniyyət evində işləyirəm. 18 il ərzində gördüyümüz işlərimizin dəyərini qiymətləndirib, bizi bu fərqli fərmanlarla, diplomlarla təltif ediblər. Biz də öz direktorumuza, həmkarlarımıza təşəkkür edirik ki, bizim gördüyümüz işləri həmişə qiymətləndiriblər. Mən də 2011-ci ildən işləyirəm. Bacardığımız nə varsa işləyirik də. İşimizi sevib işləyirik.